Yox, o başqa ürəyi idi göndərdi. Ola bilər, ola bilər. Hə, yəni ki, subay xanımsan, yəni həyatında bir sevgi varmı? Var. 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 Etiraf edirsən. Bəli, bəli. Çox sevirsən. Bəli, sadəcə xoşbəxtlik, sakitçiliyi sevir deyə susuram. Artıq bu qərardayam. Aha, çox şükürlər Aysun. Yəni biz sevinirik sənə. Təşəkkür. Çünki bayaq da qeyd etdim ki, sən o deyirək hərdən çox güclü bir qızsan. Yəni bunu deyəcəm. Öz ayağının üzərində dayanmağı bacaran bir qızsan. Çox sağ ol. Və mən sosial şəbəkədə izləyirəm Aysunu. Daim yəni qızınla maraqlanırsan, bərabərsən. Yəni sonra bir özün üçün klip, yeni mahnı. Vaxt tapdıqca ancaq qızımla vaxt keçirdirəm. Çünki onun elə vaxtlarıdır ki, o bir də o vaxta qayıda bilməyəcəm və bu vaxtlar çox sürətlə keçir. Yəni, nə gözəldir. Ürəyində sevdiyin bir insan olsun, evində sevdiyin qızın olsun. Bəli, çox şükür bugünə. Çox şükürlər bugünə.